Salam, hörmətli izləyicilərimiz. Xoş gördüm sizləri. Bu gün Masazır qəsəbəsində gözəl bir ərazidə əsas prospekt yolunun üzərində yerləşən 8 mərtəbəli binanın ikinci ideal mərtəbəsi liftli, qazlı, kupçalı binada mənzilimiz kupçalıdır. 90 kvadrat 3 otaqlı, qanuni 3 otaqlı mənzili sizlərə təqdim edirəm. Mənzilimiz paket kupçadır. İpoteka şərtlərinə tam uyğun, bank şərtlərinə tam uyğun vəziyyətdədir. Hörmətli izləyicilərimiz, qanuni 3 otaq prospekt yolunun üzərində yerləşir. Tanınmış megamarketlərin, yaşayış obyektlərin yanında yerləşir. Düşdün, astanovka, qazı, suyu, işığı, interneti, lifti və əsas odur kupçası var. Qanuni 3 otaq 90 kvadrat. Gördüyünüz bu sahə giriş hissədə çox böyükdür. Döşəməsi isitməli. Göstərim sizə geniş formada. Bax, burada da geniş foyer var otaqlara ayrılan nöqtədə. Spot lampalar, lüstrlar, hər şey belə dekor tablolar var. Bax, bu giriş hissə burada paltar qardırob üçün yer ayrılıb. Döşəmə keramogranit, müəyyən hissələr, mətbəx, sanitar qovşaq hissələr, hamam otağı və giriş döşəmədən isitməlidir. Kombi sistemi tam çəkilib. Bina tam qazlı binadır. Kim alsa qazın təminatından istifadə edə biləcək. İlk öncə bu otaqdan başlayayım, hörmətli izləyicilərimiz. Bax, bu bir yataq otağımız. Gözəl, super təmirli bir otaq, geniş formada. Hardasa 18 kvadrat bax bu yataq otağının sahəsi var. Çox böyük. Bax, görürsünüz, klassik mebel də bura yerləşər. Böyük formada çil çıraqlar, spot lampa və gizli işıqlar öz yerində. Super təmir olub, döşəmə laminat. Qiymət 155 min manat. Real müştərilərə qiymətdə endirim olunacaq. Gördüyünüz bu sahə isə evimizin salon hissəsi. Bax, belə deyək, salon hissəsi. Görürsünüz, pərdələr. 250 manat bu pərdələrə pul verilib. Ümumilikdə 500 manat. Çil çıraq, spot lampa, hər bir otaqda karobka, gizli işıq yerləşdirilibdir. Əsas prospekt yolun üzəridir. Hörmətli izləyicilərimiz, bax, salonumuz da çox geniş, rahat 26-28 kvadrat var, hörmətli izləyicilərimiz. Bina qazlı binadır. Sayğacı da buradan göstərim sizlər üçün. Görürsünüz, kim alsa qazın təminatına rahat şəkildə kombini qoşub istifadə edə biləcək. Mərkəzi yola baxır balkonlarımız. Super. İkinci mərtəbə, yaşayışın ikinci mərtəbəsi. Bax, belə gözəl salon. Digər bir otaqlara keçək. Foyer də çox geniş. Bax, belə qəşəng çil çıraqlı, gözəl şəkildə. Bu isə mətbəx hissəmiz, hörmətli izləyicilərimiz. Evimiz bir salon, mətbəx, iki yataq otağı, sanitar qovşaq və hamam otağı ayrı-ayrı olmaqla bütün pəncərələrdə də hər bir otaqda pəncərə düşür. Mətbəx mebeli yığılıb. Çil çıraqlar yığılıb, pərdələr, stor pərdələr vurulub. Bunlara artıq xərc çıxmayacaq. Yerdəki döşəmə yerdən isitməli. Təzə mebeldir, heç yaşayış olmayıb evdə, görürsünüz. Salfanı belə açılmayıb. Çox gözəl zövqlə təmin olunub. Digər bir yataq otağını göstərəcəm sizlər üçün. Bu isə digər 16-18 kvadrata yaxın digər bir yataq otağımız. Hər bir otaqda da pəncərə var. Əsas yola baxır, hörmətli izləyicilərimiz. İki balkonu var. Bax, bu da digər biri salondan, biri isə yataq otağından olan balkon. İki balkonlu, qanuni 3 otaq, 90 kvadrat, ipoteka şərtlərinə uyğun vəziyyətdədir. Kupçası var, əsas odur. Alıb qeydiyyata düşüb banka qoya bilərsiniz və yaxud da ki, ipoteka şərtlərinə sala bilərsiniz. Bax, bu hamam otağımız, hörmətli izləyicilərimiz. Bax, görürsünüz, hər bir aksesuarla da təmin olunubdur. Bahalı asma tavan. Bu isə sanitar qovşaq hissəmiz ayrı-ayrılıqdadır. Hər bir aksesuar da qoyulub. Bax, görürsünüz. Gözəl şəkildə də, zövqlü şəkildə də ümumi zövqə uyğun həm divar kağızları olsun, həm kafelər olsun, qapılar olsun, dizayna uyğun və ümumi zövqə uyğun olaraq işlənib, təmir olunub və indi isə hal-hazırda satışa çıxıb. 90 kvadrat, qanuni 3 otaq, kombili, qazlı, lifli, kupçalı bina. Əsas prospekt yolunun üzəri, bundan da o tərəfəsi yoxdur. İpoteka şərtlərinə uyğun kupçalı vəziyyətdə evimiz 90 kvadrat 3 otaq və qiymət 155 min manatdan start qiymətdir. Real müştəri olarsa endirim mütləq olacaq. Buyurun, hörmətli seyircilərimiz, bu gözəl indi evimiz sizin xidmətinizdə, qarşınızda. Diqqətinizə və izlədiyiniz üçün təşəkkür edirəm.